Hani da... budur. Çarboza da şalola. İsti su. Bu da bizim isti suumuz. İsti su gelip bütün uşaqlar hamısı isti su da çek. Simir. Bak bu da isti su. Bakma günler ki hava soğuktu. Bu tərəflər də hamısı qardı. Bak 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 bak. Dəhşət isti su gəlir. Mənbəyi bilinmir bu su. Dağın ortasından çıxdı. O tərəflər də hamısı qardı. Hər tərəfimiz qardı. Ərazi qar ola bizim uşaqlar üstü suda çıxmır. Bəli, budur. Bizim Vahid qardaşımız xəstə olduğuna görə ayağını üstə suya salır. Allah ona kömək olsun. Allah bütün əskərlərinə kömək olsun. Allah bütün ordumuzu qorusun inşallah. Bəli, budur bizim üstü suyumuz. Bu bizim əskər yoldaşlarımızdır.